Kim əgər tövbə edərsə, üzü Allaha gedərsə, ona cənnət olacaq daima qismət. Bu da əslində səadət, əbədiyyət. Yığdığın mal qısa müddət çatacaq karuva, qardaş. Bunu dərk eyləyəsən kaş, qocalırsan, da ötür yaş. Gələcək vaxt, qoyacaqlar sinövün üstünə bir daş, qalacaqsan elə çaş-baş. O zaman dərk edəcəksən nə oğul var, nə də yoldaş. Nə də ki gəlməyəcək, dadə o gün evdəki daşqaş, gələcək xeyli vətəndaş vətənindən. Tutacaqlar kəfənindən, didəcəklər bədənindən ətuvi hissə bə hissə. Budur qüssə, budur vəhşət, budur dəhşət və cəhənnəmdə olan isti hərarət səni daim alacaq ağuşuna. Sən dözəcəksənmi buna? Yox. Səbəbi vardı, cılızsan və zəifsən, özünü satma, həyifsən. Çoxu azla dəyişirsən, nə hərifsən. Arada başını qaldır, göyə bir eylə nəzər. Yatma bəşər, gör nə qədər kürə səmada düzülüb dövr eləyir. Kim bunlara əmr eləyir? Gör bu bəşər fikr eləyir ki, biri toqquşsa biri ilə dağlar kulli və aləm yaşamaz bir nəfər adəm. Deməli burada mizan var, yaradan var, açoxu evdə Quran var və nişan var. Görəcəksən yağışı kimdi səpən yer üzünə, həm buludu pərdə kimi kimdi çəkən yer üzünə. Bu qədər bitkiləri kimdə əkən yer üzünə, ətrafına bax, nə qədər növdə çiçək var, hərəsində özünə məxsus olan rəng və bəzək var. O çiçəkdən özünə ruzi tapan qurt və böcək var, kəpənək var. Biri istehsal edir bal, o biri qurtda ipək var. Hamısını göz görür, aşkar bunları xəlq eləyən var. Nə edibdir səni vadar, edəsən Allahı inkar? Səbəbi vardı cəhalət, yəni qəflət. Niyə sən almadın ibrət? O gedənlər nə yapardı? Bu həyat sanki qatardı. Səni də mindirəcəklər, eləyib sorğu sual dindirəcəklər. Deyəcəklər, cavabın ver. Bu qədər mal ki yığıbsan, hesabın ver, kitabın ver. Qalacaqsan o zaman lal. Vuracaqlar o yekə boynuva qandal. Quracaqlar yekə tonqal, yanacaqsan. Nə qədər mal ki yığıbsan, danacaqsan. Nə qədər həqqə giribsən, hamını axtaracaqsan, yıxılıb yalvaracaqsan, öpəcəksən onların əl ayağından, tutacaqsan balağından. Deyəcəksən ki, ilahi, bu günahı eləyən mən. Bunu insan eləməzdi, nə də heyvan eləməzdi. Nəyi ki mən elədim, millətə şeytan eləməzdi. Çəkərək, ah, deyəcəksən məni qaytar geri Allah, eləyim nəfsimi islah, deyəcəklər daha gecdir. Bu ömür müddəti keçdi. Bunu dünyada edəydin, əbədi nura gedəydin. Tutacaqlar o yalancı kəkülündən elə möhkəm, sürüyüb ateşə doğru atacaqlar çəkəsən qəm. Deyəcəklər, sənədir daimi məskən bu cəhənnəm, bəni Adəm. Bunu yazdım şu Əra surəsinin həqqini əda etmək üçün mən. Düşünüb dərk edəsən sən və cəmiyyətlə bərabər olasan tən. Rəsulallah da buyursun, Rəsulallah da qiyamətdə buyursun, Hacı Yelşən sənə əhsən. Buradır haqqı deyən bəndələrə daimi məskən, buyurun cənnətə əlaya üzüşən. Buyurun cənnətə əlaya üzüşən. Allah qəbul eləsin. Çox vaxt tutmaq istəmirəm inşallah.